Xəzər Ərkanın Azərbaycan Premier Liqasının 26-cı turunda evdə keçiriləcək qarşılaşmanın hazırlıqlarına başlayıb. Ötən gün bir araya gələn baş məşqçi Elbrus Məmmədovun yetirmələri bir məşqlə kifayətlənib. Bugündən etibarən isə iki ağyaşlılar gündə iki dəfə məşq keçirəcək. Bankirlərlə oyun öncəsi Xəzər Ərkanın heyətində yeganə problemi Orxan Sadiqli ilə bağlıdır. Cənubluların əsas qapçısı sarı vərəqə limitini doldurduğu üçün bu görüşdə komandasına kömək edə bilməyəcək. Cənublular doğma meydanda Inter sədini keçməyə çalışacaq. Martın 20-sində keçiriləcək Xəzər Ərkanın Inter görüşü saat 13:30-da start götürəcək.